Xalq Cəbhəsinin bu gün Avropada 40 nəfər üzvü var. Mən dəqiq rəqəmlərlə deyirəm. Kiminsə əks bir dənə də, mən demirəm bir neçə, bir dənə faktı varsa ortaya qoya bilər. 40 nəfər üzvü var Xalq Cəbhəsinin üzvü. Mən açığı başqa partiyaları bilmirəm, amma Xalq Cəbhəsi partiyasının məhz bu mexanizmlə, bu təsərrüfat sektoruna bələdəm. Mən məsələn Xalq Cəbhəsilərin demək olar ki, əksəriyyətim və yaxud hamısını tanıyıram, onlar da hər halda hesab edirəm, mənim onları tanıdığımdan daha çox tanıyır, çünki mən bir media işçiyəm, ona görə yəqin ki, Avropada mənim bildiyim cəbhəçilərin sayı ta son 20 ildə gələnlərin hamısını hesablasa 100 nəfərdən artıq deyil. Mən bunu əminliklə deyirəm. Xalq cəbhəsi bu günə qədər bir nəfərə də olsun belə saxta nə arayış verməyib, nə də üzvlük vəsiqəsi verməyibdir. Bir nəfər var idi, mənə dedi ki, bəs bir nəfər var sizin partiyaya qoşulmaq istəyir. Mən də sevindim. Hətta bu adamla zəhləşdik, danışdıq. Mənə dedi ki, bəs belə, mən bütün sənədləri yığmışam, hər şeyi. 10.000 manat pul xərcləyib sənədlərin toplanmasına. Təkcə bizim partiyanın vəsiqəsini almaq üçün 3.000 manat pul verib. Dedim, mənə bir 500-dən artıqdan müraciət edib ki, mən necə gedə bilərəm? Məsələn, zəng vurdum. Mən indi axırıncı şeylərim budur ki, bütün sənədləri toplamışam, bir dənə mənə bəylə şəkil lazımdır. Yəni ki, deyirlər ki, bütün hər bir şey sənədləri yığırsan, Əli bəylə şəkilin olmasa sənədlər heçdir. Siyasəti alverə çevirməkdir, pul yığmaq vasitəsinə çevirməkdir. Bu günə qədər görmüşsünüz ki, biz eyni işlə məşğuluq. Qəlmət bəsin verilişdə hesab nömrəsi qoyulurmu? Siz xalqdan pul istəyirsiniz? Yox, arada qoyuruq siyasi. Biz buna görə televizə çıxış edirik. Biz hesab nömrəsi arada veririk.